Salam dostlar, necəsiz? Ümidvaram ki, hər biriniz əlasınız, çünki mən də əlayam. Mən əlayamsa, müsbət enerjimi sizlərə ötürəcəm və siz də əla olacaqsınız. Deməli, bugünkü videom olacaq 27 aprel 2025 tarixində 3-cü zona olan 9-ların buraxılış imtahanından ingilis dili fənni üzrə suallarının izahı olacaq. 13-cü sualın izahı ilə gəlin ətraflı şəkildə tanış olaq. Deməli, 13-cü sualda bizə compound noun, yəni mürəkkəb isimləri seçməyimizi soruşur. Mürəkkəb isimlər biz bilirik ki, nədir? Azərbaycan dilindən də biz tanışıq ki, mürəkkəb isimlər 2 və daha artıq sözün birləşməsi nəticəsində yaranır. Gördüyünüz kimi kimdirsə bunu düz yazıb. Deməli, böz doğum deməkdir. Day də gün, book kitab, shop da mağaza anlamına gəlir. Deməli, bizim doğru cavabımız olacaq D variantı. Gəlin 14-cü sualın izahı ilə ətraflı şəkildə tanış olaq. Deməli, burada bizə düzgün preposition, yəni söz önünü seçməyimiz tələb olunur. Deməli, gəlin cümləmizi tərcümə edək. One of the women stole the research papers. The laboratory. Deməli, bizə burada təqdim olunub ki, qadınlardan biri axtarışda olan, belə deyim ki, laboratoriyada axtarılan, yəni axtarılan nə məzmundadır? Elə ki, həmin kağız üzərində işləyirlər, əməliyyat aparırlar. Axtarılan kağızlar neynədir? Uğurladı. Neynədir? Hardan uğurlayıb? Laboratoriyadan uğurlayıb. Laboratoriyadan axtarılan nələri? Kağızları uğurlayıb həmin bu qadın. Cavab olacaq Y variantı, yəni from. Dan anlamına gəlir. Okay? Digər variantlarımızla tərcümə əsasında yanlışdır dostlar. Gəlin 15-ci sualın izahı ilə ətraflı şəkildə tanış olaq. Deməli, 15-ci sualda bizə təqdim olunub ki, antonimləri seçək. Gördüyünüz kimi, hər bir sınaqda, OTK, DİM gördüyünüz kimi, hədəfdir, güvəndir, hər birində bu antonimdir, sinonimdir, söz bazası konkret var da. Nə qədər bacarırsınız bu yay tətili müddətində ancaq söz öyrənin. Antonimləri seçək. Deməli, bizə burada to buy sözü verib. To buy nədir? Almaq anlamına gəlir. Alırsan, əldə edirsən, nəsə bir kitab alırsan, nəsə sırğa alırsan falan, nəsə belə bir şeylər. Almağın antonimi nə ola bilər? Alırsan, əksi satırsan. Deməli, bizim düzgün cavabımız olacaq B variantı. To sell, satmaq. Close bağlamaq anlamına gəlir. Send göndərmək deməkdir. To show göstərmək, nümayiş etdirmək. Daha sonra to change də dəyişmək anlamına gəlir. Cavabımız oldu B variantı. 16-cı sualın izahı ilə tanış olaq. Deməli, bu da söz bazasıdır. Nə verib? Sözümüzün definition'ı verib və bizə deyir ki, həmin o naməlum olan sözü tapaq. To agree to take something that is offered or given. Deyir ki, razılaşır ki, sən nəsə alasan. Yəni, nəsə götürməyə razılaşır ki, dostum, sən bunu götür, mən sənə icazə verirəm. Yəni, neyinir? Qəbullanır ki, sən onu götürəsən. Take, götürmək, almaq. Elə əqzəbdə onun nə idi? Sinonimidir. Digər variantlarda to feel hiss etmək, believe inanmaq, build tikmək, attend iştirak etmək anlamına gəlir. Təbii ki, düzgün deyil. Bu sual yenə də deyirəm söz bazasıdır. Söz bazası gözəl, əla olan uşaqlar həmin sualı düppədüz yazıblar. Yenə də sizə tövsiyəm odur ki, əgər aşağı yaşlardasınızsa və yaxud da ümumiyyətlə, yəni konkret olaraq belə deyim ki, öyrənməyə yaşı yoxdur. Bu bir nüans. Əgər ki, məsələn, 10-cu sinifdə, 11-ci sinifdə falan oxuyursunuzsa və ya 9-da oxuyursunuzsa, pulunu qəşəng öyrənə bilərsiniz də. Nə fərqi var ki, 11-də öyrəndin və ya 10-da öyrəndin və yaxud da 9-da öyrəndin. Tək fərq odur ki, gedib imtahanda yaza bilmirsən. Ona görə də siz elə bu dəqiqə oturmuşsunuzsa, mənim videomu izləyirsinizsə, videomu izləyib bitirdikdən sonra gedin, kitab dəftəri açın, imtahanı vermişsiniz, 9-lar nə olsun? Açın 9-u başını sözləri öyrənməyə. Əsas odur ki, siz 11-də imtahan verəcəksiniz. Aha, işiniz yüngülləşir də bilsin. Gəlin 17-ci sualın izahı ilə tanış olaq. Deməli, dostlar, burada bizə deyir ki, nə deyir burada?
düzgün əvəzlik seçməliyik. Deməli, yəni tərcümə edək. Rosie talking to on the phone. Deyir ki, Rosie telefonda kimi ilə danışır? Bax, görürsən, kim ilə danışır deyir burada. I'm sure it's Miranda. Deyir ki, mən əminəm ki, deyir o Miranda ilə danışır. Yəni Miranda kimdir? Miranda bir şəxsdir. Yəni kimlə danışdığını soruşursa, cavabı Miranda verirsə, deməli bu şəxs bir kim adlı bir şəxsdir. Ona görə bizim düzgün əvəzliyimiz olacaq who. Yəni verdiyi cavaba əsasən mən sualda hansı əvəzliyi soruşduğunu asan bir şəkildə tapdım. Gəlin 18-ci sualın izahı ilə tanış olaq. Gördüyünüz kimi 18-ci sual məşhur bölmələrdən biri olan passiv voice, yəni məchul növ bölməsidir. Yadınızdadırsa mən 9-cu siniflərin 20 aprel tarixində keçirilən buraxılış imtahanında izah etdiyim zaman passiv voice orada seçmə şəklində düşmüşdü. Yəni cümlələrdən nəyi seçirdik? Cümlələr verilmişdi. Biz oradan passiv voice-a uyğun olan cümləni seçməliydik. Əgər izləməmisinizsə mütləq izləyin. Çünki vacib orada qeydlər, nüanslar demişəm. Deməli, indi burada da eyni ilə birinci zonada olan, yəni 9-cu siniflərin birinci zona imtahanında olan sual tipində düşüb ki, passiv voice-ni neyiniyək? Seçək, amma verdiyi şərt əsasında. Eat nədir? Eat, ate. Eat, atenin yəni belə yazılışı əsasında deyirəm ki, beyninizə daha yaxşı həkk olunsun. Eat, atenin indiki zaman formasıdır. Amma ate olanda o olur keçmiş zaman formatında. Keçmiş zamandırsa mən nə etməliyəm? Keçmiş zaman axtarmalıyım. Aha, keçmiş zaman tapdım. Tapdım mı? Tapdım. Burada da var keçmiş zaman. Bunlar nədir? İndiki zaman. Get. D variantı nəyə görə səhv dostlar? Mən sizə demişəm, axı gərək to be-nin forması olub. Bu nə gəlib burada durub? Heç dura bilməzsən. Y variantına I am-lə verib, mən I am axtarmıram ki, mən was axtaram, mən were axtaram. Elə deyilmi? Digər nüansımız nə idi dostlar? Cümlədən mübtədanı atmalıydıq. Mübtədanı atdıq, cavabımız göz qarşısındadır. İkincisi düz yazıb. Gəlin 19-cu sualın izahı ilə ətraflı şəkildə tanış olaq. Burada gördüyünüz kimi bu da definition'dır. Definition'ı təqdim edin və bizdən həmin sözü tapmağımızı soruşur. Deyir ki, is a large amount of water. Mən bu belə deyim verilmiş cümlə əsasında ifadə birləşmə əsasında müəyyən edirəm ki, bu söz məhz flood, daşqın sözdür. Ona görə ki, geniş ölçüdə bir sudur. Mountain nədir? Dağ. Mountain su ola bilər? Xeyr. Məntiqəndə yəni. Garden nədir? Bağ sudurmu bəyəm? Xeyr. Ground nədir? Ground torpaq anlamına gəlir və yaxud da yer məzmununu ifadə edir. Sənin də su ilə heç bir əlaqən yoxdur. Floor da mənzil anlamına gəlir. Cavabımız oldu A variantı. Gəlin 20-ci sualın izahı ilə ətraflı şəkildə tanışılıq. 20-ci sual gördüyünüz kimi neynirəm? Can görürəm, could görürəm, able to görürəm, might görürəm. Deməli, bu nədir? Bu modal verbdir. Modal verblərdə nə etməliyik? Bir məna olaraq düsturları öyrənməliyik. Could to ilə işlənər? Xeyr. Able-ın nəyi yoxdur? To-su yoxdur yanında. Atdıq. Able-ın nəyi yoxdur? To-su yoxdur. Təbii ki, bu variantlara eləməmişdən əvvəl cümləyə baxın, görün burada to varmı? To adlı bir şəxs cümlədə varsa, təbii ki, eləməyəcəksiniz. Might bəyəm to ilə işlənər? Xeyr. Cavabımız nə oldu? B variantı. Afərin. Gəlin 21-ci sualın izahı ilə ətraflı şəkildə tanış olaq. Dostlar, gəlin siz belə eləyin. Əgər özünüzü yoxlamaq məqsədi ilə bu videoma baxırsınızsa, mən videomu dayandırın. İzahın. Birinci özünüz tapın variantı. Bir kənarda dəftərə qeyd edin və yaxud da dəftəriniz yoxdursa, eybi yox. Öyrənmək, belə deyim ki, öyrənmək üçün heç bir bəhanə axtarmaq lazımdır. Neyinirsiniz? Beyninizdə saxlayırsınız variantını, mən izah etdikcə bilmədiyiniz nüansları yığırsınız beyninizə. Beyninizdə müəyyən şkaflar var. Deyir onlara yığırsınız və neyinirsiniz? Əgər düzdürsəm, deyirsiniz ki, hə, mən hər şeyi bilirəm. Hər şey deyəndə, təbii ki, hər bir insan bütün məlumatları bilə bilməz. Yəni, biz insanlıqda hər şeyi unuda da bilərik və yaxud da xatırlaya da bilərik. Yəni, bu normal bir haldır. Aha, ona görə siz özünüzü yoxlamaq üçün videonu dayandırırsınız və sonra da mənim izahlı dinləyirsiniz. 21-ci sual zaman sualıdır. Zaman sualında bizə belə bir ifadə təqdim olunub ki, yesterday verib.
İstedi nədir? Keçmiş zamanın, keçmiş qeyri-müəyyən zamanın açarıdır. Keçmiş qeyri-müəyyən zamanın açarıdırsa, burada indiki bitmişin nə işi var? Burada indikinin nə işi var? Burada indikinin nə işi var? Atdım, getdi. Qalıram ikisi arasında. Uşaqlar, bir dənə gəlin, baxın. Belə yaxınlaşaq görək burada nə var? Bir dənə burada end var. Sizə balaca bir dənə qeyd deyim. Alın dəftər vərəqləri qeyd götürün. Əgər cümləmizdə end varsa, endin hər iki zamanı eyni zamanda olmalıdır. Yəni qeyri-müəyyəndirsə qeyri-müəyyən olmalıdır. Bu tərəf qeyri-müəyyəndirsə enddən sonraki də qeyri-müəyyən olmalıdır. Okay? Deməli burada keçmiş qeyri-müəyyən, keçmiş qeyri-müəyyən cavabımız olacaq C variantı. Bəs bu nəyə görə olmalıdır? Bu sent nədir? İndiki zamandadır. Demədimmi eyni zamanda olmalıdır? End varsa hər iki tərəf eyni olmalıdır. Keçmiş və ya indiki. Okay? Gəlin 22-ci sualın izahı ilə ətraflı şəkildə tanış olaq. Yenə deyirəm, hər hansı bir sualın izahını başa düşmədiniz, avtomatik olaraq ağlınıza heç bir sual yaranmadan götürürsünüz, yazırsınız şərhlərə. Mən də cavablayıram. Deməli, 22-ci sualda bizə nə təqdim olunub? 22-ci sualda da verib bizə bağlayıcı. Deyir ki, I have been to the restaurant once. It opened. Deyir ki, mən restoran açılandan bəri neynəmsən? Onu getmirsən. Restoran açılandan bəridirsə, ora bərini qoymalıyamsa, cavabım olacaq science. Restoran açılandan əvvəl. Restoran açılmayıbsa, sən necə orada ola bilərsən? Amma, xeyr, if, əgər, so, belə ki, əsla olmaz. Çünki tərcümə əsasından uyğunsuzdur, dostlar. Deməli, 22-ci sual, 13-dən 22-yə qədər sualları izah etdim. Gəlin, indi digər sualın izahı ilə tanış olaq. Yəni, qalan suallarla. Deməli, bir dəqiqə açın. Kiçik olan sual buydu. Bu. Uşaqlar, PDF format çıxmayıb deyə, yəni mən tapa bilmədim, bilmirəm, çıxıb yazdım qruplara, amma gəlmədi. Müsbət bir cavab ala bilmədim. Ona görə atılmış şəkil formatında izah edirəm deyə belə biraz qarışıqlıq oldu. Yəni belə fərqli formatlarda işarələr düşür. İstəyirsiniz rəngi dəyişək biraz, ürəyimiz açılsın, nə deyirsiniz? Yaşlı rəngi olsun. Təbiətin ahənginə uyğun olaraq ecazkarlığı nümayiş etdiririk. Gəlin 23-cü sualın izahı ilə ətraflı şəkildə tanış olaq. 23-cü sual nədir? Bizə bir proposition. Proposition nədir? Proposition da yenə söz önüdür. Wow, dostlar, bu sual ilə ki təkrarlanıb burada. Təkrar düşüb. Deməli, burada bizim cavabımız nə olmuşdu? From. Ola bilər ki, mən bunu fərqli şəkillərdən götürmüşəm. Ona görə belə qarışıqlıq olub. Heç nə olmaz. 24-cü sualın izahına tanış olaq. 24-cü sualda baxın, close meaning. Close meaning nədir? Yaxın mənası deyil. Mən sizə ən birinci, ikinci, üçüncü videolarımda demişəm ki, close meaning verdi, sinonim verdi. Qorxuya ehtiyac yoxdur, sinonim götürəcəksən. Yəni, yaxın mənalı sözlər. Tiny, big. Tiny cübbuludur, balaca. Big də böyük. Getdin. Ancient, old. Hər ikisi də qədim, antik dövr anlayışıdır. Quiet, sakit, noisy, səs-küylü. Əsl ola bilməz. Healthy, sağlam, ill, xəstə. Sən heç əlaqəndə yoxdur. Better, worse, bunlardan sifətin dərəcələrdə sizin heç əlaqəniz yoxdur. Çünki biri deməli müqayisədir, biri üstünlükdür. Daha sonra gəlin indi 25-ci sualın izahı ilə tanış olaq. 25-ci sualda deməli bizə agreement verilib. Agreement sualıdır. Agreementdirsə, mən sizə demişəm ki, əgər cümlədə söz önü yoxdursa, nöqtədən birbaş əvvələ baxırıq. Əgər cümləmizdə söz önü varsa, neyinirsiniz? Söz öndən əvvələ baxırsınız. Cümləmizdə söz önü varmı, dostlar? Products. Cəmdədirmi? Cəmə vəziyyətində cəm xəbəri götürəcəyik. Deməli, are, were. Bunlar nədir? Təklərdir. Səhv kimi getdilər. Cavabımız oldu 1 və 2. Bəli, dostlar,
Buraxılış sualımızın qrammatika suallarının izahını bitirdik. Sağ olun, salamat qalın. Növbəti videolarımızda görüşənədək. Əgər videomu bəyənmisinizsə, yorumlar yazmağı, öz fikirlərinizi bildirməyi, videomu bəyənməyi və videolarımı sizə daha tez çatmağı üçün bildirişləri açıq qoymağı, kanalıma abunə olmağı unutmayın. Yəni bugündən etibarən bir limit qoyacağam. Deməli, əgər mənim videolarımın bəyənməsi 40 bəyəniyə çatarsa və yaxud da 30-40 aralığında olarsa, mən videolarımı daha davamlı çəkəcəm. Yəni həftə arası video çəkmədim. 6 bazar çəkdim. Yəni bu gün də bazar günü çəkdim. Əgər yəni bəyənilərimin sayı 30-40 aralığında olarsa, videolarım daha tez-tez gələcək. Yəni sizlərə dəstək videolar çəkməyə davam edəcəm. Artıq belə deyim ki, danışıq üçün də sizə videolar çəkəcəm, sözlər paylaşacağam və bundan əlavə sizə motivasiya videoları da göndərəcəm. Yəni ona görə məni izləmədə qalın dostlar. İzləməyəndə can sağ olsun. Nə deyim? Sağ olun, salamat qalın. Növbəti videolarımda görüşənədək. Hələlik.